Memarlıq və İnşaat Universitetində agrokimiyaçı Alim Paşa Zamanova həsr olunan sənədli filmin təqdimatı baş tutub. Tədbirdə alimin Azərbaycan elminə verdiyi töhfələrdən danışılıb. Bu ilin oktyabr ayında vəfat eləyən elm xadimi kənd təsərrüfatında tullantılardan və orqanik mənşəli materiallardan gübrə əldə etməyin əsasını qoymaqla yanaşı, həm də müxtəlif tədqiqat işlərini aparmaqla bu sahənin daha dərindən öyrənilməsinin təkmilləşdirilməsinə xidmət eləyib. Filmin təqdimatından sonra Torpaqşünaslıq və Agrokimiya İnstitutunun direktoru Əlövsət Quliyev Paşa Zamanovla bağlı xatirələrini bölüşüb. Azərbaycan elminə olan itkilərini mən deyərdim ki, kənd səhifəsində də ən böyük itkimiz Paşa müəllim itirmək oldu. Onun ruhu şahı qarşısında hamımızın mənəvi borcumuz var. Onun ideyaları, onun məktəbi bu yaradılmışdır və bu gözəl də yetirmələri var, alimləri var. Müxtəlif ölkənin müxtəlif sahələrini bunlar işləyirlər. Bugün də biz onun xatirəsini əbədiləşdirmək üçün və Milli Elmlər Akademiyası səviyyəsində bu adamın xidmətlərini nümayiş etdirmək üçün həm də ölkə səviyyəsində film hazırladıq.